там еще чуть дальше, ну, поотлично. Ага, ну, ну, чтобы он же не будет тоже скакать. Ну, конечно. Rusiyanın təcavüzü zamanı Ukraynanın ərazi bütövlüyü uğrunda daha bir Azərbaycanlı həlak olub. 26 yaşlı Hüseynov Səid Vasifoğlu Masallı rayonundandır. İllərdir Ukraynada yaşayan Səid müharibə başlayarkən təhsilini yarımçıq qoyaraq döyüşlərə qatılıb. O, Ukrayna Silahlı Qüvvələrinin xüsusi təyinatlı bölmələrinin birində xidmət edib. Allah rəhmət eləsin. Allah rahmet eylesin. Allah Allah rahmet Allah rahmet eylesin. Şehit kardeşimizi getirdiler. Gelmiş indi. Buradan yola salacağız inşallah. Səid salladan.